Yaxınam. Arifin İstocağı qrupuna at. Nədir sözündür? Sevinç. Salam. Niyazinin Günortan evindəyik xeyir olsun. şəhidin. Ay Sevinç, Gəlib bir Mingəçevirdədir. Hər saat səndən əlaqə saxlaya bilmirik. Bağışla bizi. Başımız Qrup qarışdı. atacağım. Qrupa da salam ver. Hı, qrup atacağım. Salam qrup əhli. Ay sağ ol. Günortanız xeyir olsun. Bacılar, analar, şəhid yaxınları, əzizləri hamınızı salamlayıram, bağrıma basıram, öpürəm. Allah Denə Mingəçevirə bütün gəlmişəm də şəhidlərimizin denə. yerini cənnət eləsin. Bu günləri biz şəhid Niyazinin ocağındayıq. Gəlmişik Könül xanımın yanına. Onun ocağında oturmuşuq. Şəhid analarla da Ümman ana yanımızdadır. Allah Niyazinin də yerini cənnət eləsin. Amin, Niyazinin, Bəhruzun, Elmanın timsalında bütün şəhidlərimizin yeri yurdu cənnət olsun. Ruhları şad olsun. Niyazimin də 2 dənə qəşəng balası var. Allah Maşallah. yerində yurdunda xoş günlərə çıxarsın. Sağ salamat böyüsünlər. Sevincə də bir atəş salam. Hə. Seviş, bu qrupu açdığınız üçün, bax bizi bura cəm elədiyiniz üçün sizə də təşəkkür eləyirəm. Allah qardaşının yerini cənnət eləsin. Allah o balalarınızı qorusun. Xoşbəxt olsun Sağ balaları. salamat olsunlar. Balanı da xoşbəxt olsun. Özün də onların üstündə həmişə sağ salamat. Ora bura olasın. gedikdiyim vaxtımız yoxdur, qrupa girəmirik. Vaxtımız olmur, Seviş qadasını alım, incimə. Bilirəm, ey, hər saat girə bilmirik. Bu 2 ayı bizi üzürlü hesab eləyin. Gedirik şəhid analarını, ailələrini yoxlayırıq. Otururuq, dərdləşirik, söhbətləşirik. Allah bir daha heç anıya, bacıya dərd qəm verməsin. Amin. Sizi mən bacı yox, ana gözdə görürəm. Allah sizi qorusun. Allah sizi ocaqlarda var eləsin, Arifimin ocağında.